Akşamınız xeyir olsun değerli izleyicilerimiz. Axşamınız xeyir olsun. Sizi salamlayırıq. Hal-hazırda Mərdəkandayıq. Mərdəkanda dükkan restoranı, hamının tanıdığı dükkan restoranının arxa tərəfində küçələrin birində bağ evinə sizi təqdim eləmək istəyirik. Ata-babalarımız dediyi kimi bağlı bağçalı bağ evi. Bəli. Gördüyünüz kimi həyətimizdə, yəni giriş tərəfində böyük parkovkası, maşın saxlaya biləcəyimiz yeri, sağ tərəfində qaraj kimi iki maşınlıq yeri, yuxarısında qonaq evi kimi, axran evi kimi istifadə edə biləcəyimiz yuxarıda 150 kvadratlıq bir otağı var. İçində sanitar Sanitar qovşağı, mətbəxi, zalı, hər bir şeyi yataq var. otağı var. Bu Bəli. tərəfdə həyətimizi ayırıblar Maşallah, meyvə ağacları yaşıllığı üçün. çoxdur. Maşallah. Bağlı Meyvə bağçalı nəyə ağacları görə deyirik? çoxdur. Nədir, almalar. Gedəndə gələr birini oğurlayım. Birini oğurlayıb aparım. Olar. O hissəni sırf bağ üçün ayırıblar, səhv Bu etmirəmsə, ancaq tərəfindən, meyvə bu ağacları. tərəfindən, o tərəfi ancaq meyvə ağacları üçün ayırıblar. Bu tərəfi Bəli. de yaşıllıqdır, həmişə yaşıl. Burada fəvvarəsi var. Bəli. İşləyir, amma hal-hazırda yandırılmıyor. İçində suyu azdı, mən soruşdum. Biraz suyu azdı, ona görə vaxt yoxdur indi ona su doldurmağa. Burada da filtreli hovuzumuz yerləşir. Uzunluğu 11 metr, eni 4,50-dir, dərinliyi 1,60-dır. Standart dərinlikdir. Həyətdə də maşallah, nə qədər yerləncək var. 3-4 dənə yerləncək var. Qəşəng bağdır. Lejankaları. Arxa tərəfi Hələ ki fırlanmaq yaxşı olur. gedirik. Olur. Gəlin ki təpədən baxaq. Burada üzüm ağacımız. Üzümdür bu. Kakras üzüm yetişib. Mən bu üzümdən yeməsəm ürəyim partlayar. Yetişmir, balacadırlar. Yetişib. Bu o mikrofona səs düşür, yeməyə. Sonra ye. Bu nədir belə? Mən də Texniki bilmirəm. otaq. Yox, burada mangaldır. Yığıblar, addelini qoyublar, taxtaza, artıq əşyaları qoymaq üçün. Həyətin arxası da Arxası yürüyüb. nar ağacı. Meyvə ağacları var. Narı gördüm. Əncir ağacı var. Evin arxa tərəfi. Çox vaxt evin üzünü aqlay eləyirlər, arxa tərəfini eləmirlər. Amma burada evin arxa tərəfini aqlaydı. Ağlaydı. Aqlay daşla üzlərini. Ümumiyyətlə, tikintidə çox keyfiyyətli məhsullardan istifadə olunmuşdur. Şəxsi yaşayış üçün tikilmiş evdir. Bu da evin digər tərəfdən göstərmişdik. Sırf bağ üçün salınan hissəsidir. Keyfiyyətli məhsullar deyəndə ki, Tikinti məhsulları yəni. ha, elə demək istəyirsiniz. Aha, keyfiyyətli tikinti Onda məhsulları. belə çıxır ki, bizim o göstərdiyimiz bağlar keyfiyyətsiz Yox, olur. mən O düzgün olmur çoxsunda axı. yadıma düşdükcə qeyd eləyirəm. Ama her defa senden ben sporlaşıram. O Mehriban düşmənlər. ha. İndi isə qarşı tərəfi göstərək. Evin hər iki tərəfi gördüyünüz kimi geniş terasdır. 75 kvadratdır. Bəli, Aynur xanım bizdən yaxşı bilir. Üzümü Gəldi. uduram, yemirəm. Uduram ki, mikrofonda səsi gəlməz. Görürsünüz, bu hissədə geniş terasdır. Sol tərəfimiz, yəni mənim hal-hazırdakı sol Həyatda tərəfimiz bu kifayət tərəf. qədər nəyəsə əlavə düzəltməyə, yaratmaq istəsəz, kifayət qədər yeri Mümkündür. var. Ya Keçək Allah, keçə evimizə. evin içinə. Evimizin ümumi sahəsi qeyd etmək istəyirəm ki, 450 kvadratdır. Nə maraqlı, setkası da var. Setkası da nə maraqlı. Setka görməmişdin qapı. Görmüşəm, yox, çöl qapıda Çöl görməmişdim. qapıda olur da. Ya Allah. Ya da ayaqqabını çıxartmalıyam. Bizim girən kimi Tak tak eləyəcək. böyük zaldır. Solda da, sağda da. Burada yemək üçün yer qoyulub. Yemək üçün, burada oturmaq üçün. Bəli. Kondisionerlər var. Ümumiyyətlə istəyirəm bir daha qeyd edim ki, ev əşyalı halda satılır. Hə, tam Əşyaları əşyalarda. qalacaq, bəli. Yataq Yaşayacaq. otağı hardadır burada? Evimizdə bir mətbəx, bir qonaq, 5 yataq otağı var, 3 hamam Bu otağı var, yəqin budur. sanitar qovşağı. Bu arada burada 2 dənə kondisioneri var. Həm burada Ha, burada bir dənə yataq otağı var aşağıda. Zalda iki dənə kondisioner var. amma buranı idman otağı kimi istifadə edirlər deyəsə. Keçək mətbəximizə. Şey, polun səsi de bu.
Bunu da qeyd edelim ki, ev 8 il bundan qabaq tikilib. Bəli. Yəni alan şəxs təbii ki, istədiyi dəyişikliyi eləyə bilər. Mətbəximizi görürsüz, soyuducusu, stol stulu, qazı, mətbəx mebeli, hər bir şey, televizoru, kondisioneri, hər bir Ben burada şey var. kompot var burada. Belki atak bir neyse. Aa. Damaçlı kompot. Oh. Ya Burada tamir et yapacağız. soyuducu var. Soyuducu, iki dənə paltaryandı. Yox, paltaryan və qabıyan. Var Nasıl aynalarımız. maraqlıdır ki, evə alana o kompotlar hədiyyə verilir mi, yoxsa yox? Bize verilir, bize satanlara verilir. Buradan evciyəsinə səslənirəm. Oradan kompotlar bizimdir. Varenalar mənimdir. Qovşağı buradadır. Birinci mərtəbəmizin ümumi sanitar qovşağıdır. Burada da bir texniki otaq var. Yəni lazım əşyaları qoymağa. Bir de deyəsən Yok. kombi sistemi Kombi buradadır. sistemi, evin texniki otağı orada yığılıb. Buradadır. Kombi Mekanın sistemi de altında. buradadır. Gəlin qalxaq yuxarı. Qalxaq ikinci mərtəbəyə. Hal-hazırda ikinci mərtəbədəyik. Kalkan Beş kimi büyük bir tane hol. yatak otağı var ikinci mərtəbədə. Hı? Bir tane Buyur. şey qeyd edeyim. Evimiz monolit tikilidir. Bəli. Yukarıda burada gösteren zahmet olması. Sardağa çıkışı var. Burada kondisioneri var. Hı. İki Ev dənədir hətta. Baxın. belə bir şey var. Mən fikir verirəm bayaq. Tüm yataq otaqlarından balkona çıkış var. Hə, həm də Her bir iki yataq. dənə burada iki Ha, dənə iki tane de kondisioneri kondisioneri var. buradadır. Ev Ya tam buradan əşyalı başlayaq halda başla. satılır, hər bir şey qalacaq. Başdan başlayaq. Hə? Hı. Sanitar qovşağıdır. Işıqları söndürdüm. Ha, bura. Oranın Burada büyük bir lampçası tane var. santral kapşağıdır. Sizin zeynep göstereyim. O güzgüden düşürüm. Ben düştüm olar problem ya. Gelin bu birinci yatak otağımız. Bir tane de santral kapşağı baş taraftadır. Ben bu iki yatak otağı ona aitti. Her iki yatak otağı bir tane santral Gördüğünüz gibi kapşağı. her birinin mebelleri var. Buradan da həyətə çıxış var. İndi onun hamısını axırda çıxarırsınız. Həyətə yox, Ev balkona. balkona çıxış. Həyət yerin balkona çıxış. Öyrəşmişəm birinci mərtəbədə həyətə çıxış, həyətə çıxış. Hər bir yataq otağından bu balkona çıxmaq olur. Hamısından. Gəlin indi bir-bir başlayaq. Burada məsələn bir şey var. Özləri üçün eləyiblər deyə. Bura Uşaq qapı otağına. qoymayıblar. Çünki valideyn otağı yanında uşaqların otağı. Yan tərəfində uşaqların otağı qapı qoyur. Amma alan şəxs kim istəsə bu buradan bir Qapını dənə qapı qoya qoyur. bilər. Buradan da yenə də balkona çıxış. Deyəsən ev sahibinin mənim kimi onun da qızları var. Hə, iki dənə qız Ha, var. Allah saxlasın. Amin. Keçək bir yataq otağımızdır. Üçüncü yataq otağımız. Bu da tam Bunun da əşyalıdır, həmçinin balkonu var. balkona çıxışı var. Dördüncü yataq otağımız. Bunun da yine de balkona çıkışı var. Bu da beşinci yatak otağı. Beşinci ve sonuncu yatak otağımız. Maşallah. Bu arada iki tane sanitar qovşağı var ev otaqda. Yani zal. Nezara alınıp ki yani üç otak biri, iki otak birine nezara alınıp. Bir tane de santral kavşağı burada Buradan buranı da çıkıp göstererek. da. Evin havalanması için, koridorun havalanması için bir bu Koridorlarda başta, bir o biri başta pencere var. pencereler böyle. Geçen. Buradaki burada istilik sistemi şeydi, istipoldu. İndi fikir verdim. Burada istipol ilave. Çünkü hiç radyatörleri de görmedim. İstipoldu İstipol. ha. Tamam. Allah xeyir versin. Alana da, satana da Amin. xeyirli uğurlu İnşallah olsun. sağolaşaq Bir şey yavaş yaşadı yavaş. bence sağollaşır. Niye burada sağolaşırız da? Aşağıda sağollaşır. Takıntılı. Hemen ışıkları söndürün. Geldik bu videomuzun da sonuna aziz izleyicilerimiz. Bir daha Bence. istəyirəm qeyd edək ki, evimiz Mərdəkanda dükkan restoranın arxa hissəsində 15 sotda tikilib. Çıxarışı var, küçəsi falan. Hə, bütün sənədləri qaydasındadır. Ümumi sahəsi 450 kvadratdır. Həyətində hər bir şeyi var. Gir yaşadı. Yəni ev tam əşyalı halda satılır.
Qiyməti isə start olaraq 590 min manatdır. Təbii ki, Ha. real alıcılarımıza endirim də İndirim edəcəyik. aldım. Su, işıq, qaz hamısı daimidir, hamısı var. Məncə hər şeyi qeyd elədim. Like koysunlar. Bəli, siz də Beğensinler. bizi izləməyi və kanalımıza abunə olmağı unutmayın. Allah Taala hər birinizə gözəl ev və Amin isti inşallah. ocaq nəsib eləsin. Sağ olun. Amin amin. Hayırlı uğurlu olsun. Amin.